Ulu Öndər Heydər Əliyev Qarabağla bağlı bugünkü günü görürdü. Bu zəfər üçün əlindən gələni etmişdi. Bunu Baş Prokuror Kamran Əliyev jurnalistlərə açıqlamasında bildirib. Ulu Öndərin Qarabağın bax bugünkü günü görürdü və bugünkü günün olması üçün bu zəfərimiz üçün əlindən gələni etmişdi və bütün onun bugünkü bu bizim belə deyək də əldə etdiyimiz qələbələ biz bir daha ona minnətdarıq. Çünki onun həyata keçirdiyi o vaxtdan Azərbaycan siyasi rəhbərinə qayıtışından sonra həyata keçirdiyi bütün siyasi, iqtisadi islahatlar, ordu quruculuğunda islahatlar, beynəlxalq sahədə həyata keçirdiyi bütün tədbirlər bunun hamısı buna yönəlmişdir. Ulu Öndərin fəaliyyəti barədə qeyd edərkən möhtərəm cənab prezident qeyd etdi bu çıxışında ki, bugün Azərbaycanın qələbəsi üçün çox gözəl hüquqi baza, hüquqi zəmin yaradılmışdır. Və bu hüquqi bazanın da yaradılmasında Ulu Öndərin xidmətləri misilsiz idi. Təbii ki, bugün onun ruhu şaddır və bir daha Allah rəhmət eləsin.